dərslərinə. Ay gözləri məstan xoş. Telefon da var da. Yox, sən danış sonra. Ay gözü məstan xoş. Nə tezdə durulursan, banif, qışqırırsan dedim. Yox, başdan bir yerdə, yaxşı? Ay pipi qanxırsı. Ay, kim gəldi? Heç kəsə nə qurban. Danış, gedək hamama. Feta yox gəldi. Hə? Masi danışsın, gedək ham. Ay, pipi qanxır. Telefonda var da. Yox, sən danış sonra. Ay, pipi qanxır. Tezdən durursan, banif qışqırırsan, tezdən durursan, bizi yatmağa qoymursan, tezdən durursan, o kimin stoludur? Hansı sənə qubar? Onlar. Onlar?